TRT-də ötən ilin yekunlarına əsr olan hesabat yığıncağı keçilib. Tədbir iştirakçıları əvvəlcə MMLİ lideri Heydər Əliyevin Tərtər şəhərinin mərkəzi meydanındakı abidəsi önünə gül çiçək dəstələri düzüblər. Daha sonra 2018-ci ildə rayonun sosial iqtisadi göstəricilərini əks etdirən stendlərə istehsal edilən məhsullara baxıblar. Mədəniyyət mərkəzində keçirilən yığıncaqda Tərtər rayon icra hakimiyyətinin başçısı Müstəqim Məmmədov bildirib ki, 2018-ci ildə Tərtər şəhərində və kəndlərdə geniş tikinti quruculuq işləri aparılıb. Tərtər şəhərində 20 ədəd çox mənzili yaşayış binasının fasad hissələri və giriş blokları əsasında təmir olub. Həyətlərindən 48 min kvadrat metr asfalt örtüyü salınıb. Tərtər şəhərində 100 yerlik körpələr evi uşaq bağçası, Ağkənd kəndində kitabxana binası tikilib istifadəyə verilib. Bayandur və Poladlı kəndlərində modul tipli məktəblər quraşdırılıb. Uzunluğu 21,5 km olan Bürüc, Güləbatlı, Xoruzlu, Kəbirli, Bayandurlu, Qaradağlı kəndlər arası avtomobil yolu yenidən qurulub. 14 kəndin yerli əhəmiyyətli avtomobil yollarında təmir bərpa işləri aparılıb. Dövlətimizin başçısının tapşırıq və tövsiyələrinə uyğun olaraq Tərtər rayonunda pambıqçılığın və baramaçılığın inkişaf etdirilməsi istiqamətində məqsəd yönlü tədbirlər həyata keçirilib. Tədbirdə Prezident Administrasiyasının məsul işçisi Arif Novruzov, Milli Məclisin deputatı Sahib Aliyev çıxış edərək, Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən sosial iqtisadi inkişafdan qazanılan uğurlar ha belə qarşıda duran vəzifələrdən danışıblar. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Tərtər.